Salam hörmətli tamaşaçılar. Dünən gecə təxminən saat 21:30 və 22:00 radələrində Gəncə şəhərində güclü külək və leysan yağışı ətrafa, yollara, evlərə və sakinlərə ziyan vurmuşdur. Heydər Əliyev prospekti, Nizami Gəncə prospekti, Şahisman Xətai prospekti və başqa yollara da ziyan dəymiş. Ağacların aşması nəticəsində gəliş-yediş yolları tutulmuş və tıxaclar yaranmışdır. Güclü külək inanılmaz dərəcədə şiddətlə əsəri həm səsi, həm də etkiləri ilə insanı vahiməyə salırdı. Səhər oyananda isə küləyin nəticələrini görmək daha da qorxunc idi. Güclü yağış nəticəsində obyektlərə su dolu, şəhərdə infrastruktur iflic vəziyyətə düşüb. Baş verən təbii fəlakət nəticəsində şəhərin infrastrukturuna ciddi ziyan dəyib. Saat 22:05 radələrində güclü küləklə müşahidə olunan leysan yağış təxminən 20 dəqiqə davam edib. Nəticədə Gəncənin elektrik, qaz, su, kanalizasiya və rabitə təsərrüfatın böyük hissəsinə ciddi ziyan dəyib. Güclü yağış nəticəsində təxminən 1000-dən artıq fərdi yaşayış evlərinin həyətlərinə, eləcə də zirzəmisinə sel suları dolub. Külək nəticəsində 200-dən artıq iri gövdəli ağac aşaraq küçə və prospektlərdə avtomobillərin hərəkətini məhdudlaşdırıb. 50-yə qədər avtomobil ağacların aşması nəticəsində ziyan görüb. Gəncə şəhər icra hakimiyyətində baş verən təbii fəlakətin aradan qaldırılması üçün fövqəladə komissiya yaradılıb. İlkin araşdırma zamanı şəhərin 27 qaz təsərrüfatının 30-dan artıq yarım stansiyanın sıradan çıxdığı, eləcə də 100-ə yaxın yaşayış evlərinin dam örtüyü dağıldığı məlum olub. Şəhərin əksər hissəsində enerjinin verilişi dayandırılıb. Aidiyyatı qurumlar qasırğanın fəsadlarının aradan qaldırılması istiqamətində tədbirlər görülür. Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyev gecə saatlarında jurnalistlərin qarşısına çıxıb və şəhərdə yaranılarla bağlı məlumatlar çatdırıb. O baş verənləri böyük təbii fəlakət kimi xarakterizə edib. Böyük bir təbii fəlakətdir. Mən deyərdim ki, zəlzələlər istisna olmaqla Gəncənin tarixində belə böyük fəlakət olmayıb. Amma bütün bunlara rəğmən deyə bilərəm ki, bütün hadisələr nəzarət altındadır. Artıq bütün qurumlar mərkəzləşdirilmiş qaydada öz işlərini görürlər. Elmar Vəliyev onu da deyib ki, təbii fəlakət Gəncənin şəhər təsərrüfatına ciddi ziyan vurub. Qaz təsərrüfatında 27 yerdə böyük dağıntılar və şəhərin 80%-ində işıq yoxdur. Su kanalizasiya sistemində problemlər aradan qaldırılıb. Yüzlərlə 300-500 illik çınar ağacları məhv olub. Şəhərə çox böyük ziyan dəyib. İcra başçısı əhalini vahiməyə düşməməyə çağırıb və bəyan edib ki, Gəncədə təbii fəlakətin yaratdığı bütün problemlər bu gün günortaya qədər aradan qaldırılacaq. Thank you.